Bakı Dövlət Universitetinin tələbəsi dünyasını dəyişib. Universitetin Kimya fakültəsinin 3-cü kurs tələbəsi Rəhmanxanım Akif qızı Məmmədova xəstəlikdən vəfat edib. Onun ağciyər çatışmazlığından əziyyət çəkdi bildirilir. Mədəniyyət Nazirliyinin mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin əməkdaşı dünyasını dəyişib. Dövlət xidmətinin Salyan regional idarəsinin baş məsləhçisi Qoşqar Qurbanov qəfil vəfat edib. Yaxınları Qurbanovun uzun müddət xəstəlikdən əziyyət çəkdiyini, xeyli müddət müalicə alsa da bu səbəbdən vəfat etdiyini bildiriblər.